Videoya keçmədən öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Bizi izlədiyiniz üçün təşəkkürlər. Bugün Qarabağ Çempionlar Ligasında o təsnifat mərhələsinin ilk oyununa çıxacaq. Xəbər Studiya xəbər verir ki, Azərbaycan çempionu Polşa təmsilçisi Rakubla qarşılaşacaq. Ağdamlılar Rakubla birinci görüşünü Çenstohovadakı Mirski stadionunda keçirəcəklər. Maç Bakı vaxtı ilə saat 22:15-də start götürəcək. Qeyd edək ki, cavab qarşılaşması isə avqustun 2-sində Bakı Olimpiya stadionunda baş tutacaq.